Avropa Ligasının ilk təsnifat mərhələsindəki rəqibimiz olan Montenegro'nun Mladost klubu 1950-ci ildə yaradılıb. Ev oyunlarını 2000 azarkeş tutumu olan stadionda keçirən Mladost klubunun Avrokuboklarda debütü uğurlu alınıb. 2013-2014-cü illər mövsümündə Avropa Ligasında mübarizə aparmış klub 3-cü təsnifat mərhələsinə qədər irəliyə bilib. Əvvəlcə Macaristanın Vidyaton klubunu mübarizədən kənarlaşdırmış Mladost, ikinci mərhələdə Slovakiyanın Senika klubundan güclü olub. Üçüncü mərhələdə isə Püşk Montenegro təmsilçisinə qarşı amansız olub. İspanyanın Sevilla klubu Mladost'un playoff'a aparan yolunu kəsib. Mladost son Montenegro çempionatında keçirdiyi 33 oyunda 57 xal toplayıb. Qol məhsuldarlığı ilə seçilən komanda rəqib qapılarına 53 dəfə yol tapıb. Aleksandar Nedovic'in yetirmələri ev oyunlarında toplanmış xallara görə yalnız çempion Rudardan geri qalırlar. Qeyd edək ki, Neftçi Mladost maçı 2 iyul tarixində Bakıda keçiriləcək. Bundan bir həftə sonra isə komandalar Montenegro'da cavab maçına çıxacaqlar.